bu 44 günlük bizim qəlbəmizdə başa çatan müharibədən əvvəldə Azərbaycanla danışıqların hələ olduğu bir müddətdə Ermənistan tərəfinə Rusiya ilə birlikdə Azərbaycan da təklif vermişdi ki, biraz əvvəl Paşinyan dediyi format, yəni bir neçə rayonun Azərbaycana qaytarılması və bir müddətdən sonra digər rayonların da Azərbaycana qaytarılması formatı Azərbaycan onun tərəfdarı idi, amma Ermənistan tərəfi burada belə deyək, geri addım atdı. İndi isə özünü sülhün tərəfdarı kimi göstərir, amma faktiki olaraq müharibənin başladan tərəf Ermənistanın özüdür. Və başnazirin bu diqqət çəkən etirafları səmimidirmi, yoxsa məqsədlidir? Təbii ki, bu mövzu müharibələrində biabırçı məğlubiyyətlə çıxan bir ölkə və bu məğlubiyyətin əsas qəhrəmanlarından biri sayılan başnazir olduqca cavab vermək çətin məsələdir. İndi biz məhz Paşinyanın bu açıqlamalarının hədəfi və məqsədi üçün bir bağlantı quracağıq. Politoloq Elşən Manafovla birazdan bu bağlantını quraraq ondan Paşinyanın motivləri məsələsi, Ermənistanla bağlı bir sıra nüanslar, regional layihələrdə, xüsusən də kommunikasiyaların açılması məsələsində Ermənistan tərəfinin töhfə verib-verməməsi, Rusiya ilə Ermənistan münasibətləri nəzərə alsaq ki, bəyanama, bəyanat var və bu bəyanatın bütün bəndləri reallaşdırılmalıdır, gec ya da tez. Baxın, bunların hamısı barədə müzakirəni biz ardan vaxta aparacaq. Üstəgəldə bu bəyanatda qeyd olunan məsələlərin tez bir zamanda reallaşması, xüsusən də Ermənistanın özü üçün sərfəlidir, amma bilmir nə vaxt onlar bu sərfəli nüansı başa düşəcəklər, yoxsa yox. Bu arada bir bağlantı yaradırıq, politoloq Elşən Manafovla bütün bu məsələlərin cavabını Elşən bəydən götürməyə çalışacaq. Axşamınız xeyirli olsun, xoş gördük sizi. Arvazın xeyirli olsun, xoş gördük. Elşən bəy, Litvaya səfəri zamanı bu müharibə barədə danışan Paşinyanın etiraflarından təbii ki xəbərdarsınız. Müharibənin tərəfdarı deyilmiş kimi Paşinyan çıxış edib. Bəs sizcə onun bu açıqlamalarında biz məntiqi harda tapaq, necə tapa bilərik? Müharibədəki məğlubiyyətin məsuliyyətinin əslində biraz da keçmiş hakimiyyətdə olduğunu xatırlatmaq idi mi burada məntiqi, yoxsa başqa bir hədəfi var idi? Əslində, Ermənistanın başnazirinin Litvada səfərdə olarkən erməni diasporasının nümayəndələri və görüşdə əsasləndirdiyi fikirlərə bir neçə aspektdən yanaşmalı var. Paşinyan bu görüşdə müharibəni başlamaqla müharibədəki məğlubiyyətə görə erməni tərəfinin, xüsusilə erməni müxalifətinin onu susaması ilə bağlı məsələlər əlbəttə münasibət bildirmək istəyib. Və bəyən edib ki, yaxşı olardı ki, biz bu müharibəni başlamadan əslində 7 rayonun qeyd-şərtsiz olaraq Azərbaycana qaytarılmasına bağlı məsələlərdə Azərbaycan tərəfi ilə razılığa gələdik. Halbuki etiraf etmək lazımdır ki, məhz Paşinyanın iqtidarı dönəmində hər halda danışıqlar dalana dirəndi və danışıqların da dalana dirənməsinin səbəbkarı və buna məsuliyyət daşıyan tərəf məhz Ermənistanın baş naziri Paşinyan idi. Çünki Paşinyanın Qarabağ Ermənistandır adlı açıqlaması, dediyiniz kimi danışıqların dalana dirməsinin əsas səbəblərindən biri oldu. Halbuki Paşinyanın sərəfləri dövründə, yəni istər Kaçaryanın istərsə də Sarkisyan iqtidarı dövründə erməni tərəfi belə bir açıqlamalarla çıxış etməmişdi və ATƏT-in Minsk qrupunun vasitəsi ilə də danışıqlar aparılırdı. Amma Paşinyanın bu açıqlamasında hər halda diqqəti cəlb edən məqam fikrimizdən bundan ibarətdir ki, hər halda Ermənistanın bu müharibədəki məğlubiyyətinə görə birbaşa məsuliyyət daşıyan tərəf də məhz Paşinyan iqtidarı deyil və Azərbaycanın dövlət başçısı Cənab İlham Əliyev dediyimiz kimi Tərtər rayonunun Su Qovşan qəsəbəsində Azərbaycanın dövlət bayrağını qaldırarkən belə bir məsələ ilə bağlı açıqlama verilmişdi ki, Ermənistanın bu müharibədəki məğlubiyyətinin əsas səbəbkarı Serj Sarkisyan və onun komandasıdır. Və gerçəkdən nəzərə almaq lazımdır ki, Paşinyan 2018-ci ilin parlament seçkiləri nəticəsində hakimiyyətə gəlmiş siyasi xadim idi və bundan əvvəl ərəbdə Ermənistanın həm Azərbaycanla danışıqlarda deməli təmsil edən tərəf, həm də ümumiyyətlə Ermənistanın siyasətliyinə görə, Ermənistan ordusunun gücləndirməsinə görə, bölgədə stabilliyə və təhlükəsizliyə görə hər halda məsuliyyət daşıyan tərəf Sarkisyan və ondan əvvəl Paşinyan idi. Və Paşinyanın açıqlamasında belə bir məqam əlbəttə diqqəti cəlb edir ki, əslində Paşinyan istəsəydi belə, iki il ərzində nə Ermənistan ordusunu nə məhkəmləndirə bilərdi, nə də onun gücləndirməsi istiqamətində onun real addımlar atması üçün
ciddi imkanları vardı. Çünkü Paşinyan'ın evvel Serj Sarkisyan ve onun iktidarı, o cümleden Kaşaryan iktidarı, Ermənistan'ı korrupsiya bataqlaması yüklemişti. Ve Ermənistan halkı karşısında bu korrupsiya cinayetleri Paşinyan'ın dediğimiz gibi 2018-ci ilde parlament seçkilerinde, hatta müharibini uduzduktan sonra qələbə elde etmesinin mühim səbəblərindən biri olur. Yeri gelmişken siyasi nəzəriyyələrə göre müharibini uduzmuş siyasi liderlerin bir qayda olarak yeniden hakimiyyət başına gelmesi bir nonsensdir. Hatta zamanında Büyük Britaniyanın baş naziri Winston Churchill, bildiğiniz gibi 2. Dünya Müharibəsi dönemde ki, o Muhafizəkarlar Partiyasının ve Muhafizəkarlar Hükümetinin rəhbəri olmuştur. Ve Britaniyanın Dünya Müharibəsi döneminde qələbəsini təmin etmiş şəxslərdən biri olmuştur. Bununla belə müharibə qurtardıqdan bir ay sonra Britaniyadaki seçkilər zamanı Churchill hükümeti deməli seçkiləri duzdu. İndi ben əlbəttə Paşinyanı Büyük Churchill'dan mübahisə etmək istəməzdim, ama reallıq ondan ibarətdir ki, Erməni cəmiyyəti, Erməni xalqı göz alanlıydı ki, Kaşaryan ve Sarkisyanın hakimiyyət başına gələcəyi təqdirdə Ermənistan dövlətinə və Ermənistan dövlətçiliyinə hansı problemlər gəlir. Və əslində Paşinyanın iktidara gəlməsinə səs verməklə Erməni tərəfi Azərbaycanla qarşıdurmaqdan bir daha çəkindiyini bax bu yolla mən deyərdim ki, nümayiş edilmiş oldu. Bu da aydındır. Çünki Ermənistanla qarşıdurma, daha doğrusu Ermənistanın Azərbaycanla qarşıdurması ən azı Ermənistanın iqtisadiyyatına hesablamalara göre 3,8 belki de daha çok məbləğdə ziyan vurmuşdur. Ermənistan ordusunun bundan sonra özünə gəlməsi bir son seçdir. Çünki dəmir yumruq siyasətinin Ermənistan iqtisadiyyatında, Ermənistanın təhlükəsizliyində, Ermənistanın ordusunun təşkilinə bağlı məsələdə doğurduğu bu reallıqdır. Paşinyan da bunu gözəl başa düşür. Ona görə de Paşinyan açıqlamalarında bəyan edir ki, bu 30 il ərzində Şuşada bir bina belə tikilməmişdir. Və bunun Şuşada bir binanın tikilməməsinin səbəbisinsə Paşinyan necə izah edir? Qeyd etdi ki, məgər buna pul yox idi. Pul var. Təbii ki, eyni zamanda Paşinyan belə bir məqama ilham vurdu ki, erməni tərəfi, erməni siyasətçiləri gözəl başa düşürdülər ki, Şuşaya investisiya qoymağın da adı yoxdur. Çünki gerçəkdən Azərbaycan dövlətçiliyi, Azərbaycan xalqı nə Şuşanın, nə də Qarabağı Ermənistanın dövlətində və erməni işğalında qoymayacaq. Beləliklə, Paşinyanın bu açıqlamalarında bir tərəfdən onun müharibədə məğlubiyyətə görə suçlayan erməni müxalifətinin məlum liderlərinə və keçmiş iqtidarlara ciddi cavaba, eyni zamanda Azərbaycan hakimiyyətinə və Azərbaycan dövlətinə ünvanlanmış belə bir mesaj vardı ki, güman edin ki, Paşinyan hər halda Azərbaycan tərəfindən danışıqlara hazırdır. Bu cümlədən Rusiyanın vasitəsiliyinlə əldə edilmiş Moskva razılaşmasının şərtlərinin yerinə yetirməsi istiqamətində də danışıqlar baş tuta bilər. Əgər bu müddət ərzində Paşinyana münasibətdə hər hansı bir təxribat baş tutmasa. Bəli, gözə qədər etdik Eşən bəy və bu açıqlamalarında da bizim də müşahidə etdiyimiz məsələ bundan ibarət idi ki, Paşinyan belə etməli idi, elə etməli idi, olabilsin, retorikadan kənar ola bilər. Bundan əvvəl keçmişə həmişə denicələr aksent vurur, amma bundan sonra nə etmək lazım məsələdə konkret ortada fikirlər irəli sürmür. Bu da biraz həm Ermənistan daxilində, həm də Ermənistan xaricində biraz anlaşılmazlıq yaradır ki, Ermənistan bundan sonra nə etmək istəyir. Eşən bəy, biz səminatlarıq. Çox sağ olun, maraqlı fikirlərinizə görə.